Qırğızların böyük təntənəsi var. Manas dastanının mənzərəsi var. Bu şanlı tədbirin toplantısında dastanı seyr edən qəhrəmanım var. Kükrəyən atların cəngi səsində, keçdiyi illərin astanasında, sarılmış dünyanın ağrılarına, çəkmişdi səhnəni öz dünyasına. Əlini sıxmışdı yanağına o, xalqının dərdini düşünürdü o. Tanrının xalqına yazısıydı o, böyük bir millətin atasıydı o. Onun köksündə idi odu, alovu, nə deyir gözləri, bilirdim o. Sakitcə dalıram onun seyrinə, gözündə yaşayan həyat yoluna. Bəlkə beşikdəykən ana laylası Azərbaycan deyə səslənmiş ona. Hər körpə doğulmuş adi bir insan, Tanrının nəfəsi toxunmuş ona. İlk addım attığı vətən torpağı hopmuş damarında axan qanına, taleyi yazılmış xalqın adına, xalqınsa taleyi onun baxtına. Tribunadan gəlir onun gür səsi, səslədi düzlüyə o hər bir kəsi, zəmilər tarlalar zəhmətin səsi. Onu səslədikcə o hey tələsdi. Tədbirlər, qərarlar tükənməyirdi, zamanın nəbzini o izləyirdi. Hər imza attığı yüksək qərarlar bugün bəhrə verən saysız ağaclar. Turanla Cavidin görüşdüyü gün milli təfəkkürü oldu çox məmnun. Sevdi dilimizi, sevdi dilini, general yazırdı ana dilini. Silahla oynayan insanlar gördük, analar gözündə bulaqlar gördük. Başımız üstündə olsaydı Heydər, ölərdik yurdunda deyənlər gördük. Zamanla yazılan qələm dayanmaz, xalqını sevəni Tanrı unutmaz. Qarlı qış günündə xəstə anında yenə də xalqının durdu yanında. Səslədi hər igid meydana gəlsin, analar, bacılar haraya gəlsin. Vətəni bölməyə razılaşmadı, sökülən dan yerin o qabaqladı. Qətiyyəti, səbri, böyük inamı, dayağı ayağa qaldıra bildi. Onun zəkasının böyük qüdrəti xalqın inamını qaytara bildi. Bir daha sarıldı o millətinə, açdı ağuşuna müstəqilliyə, Bakı Ceyhan açdı söz qüdrəti ilə, azadlıq tanıtdı hökuməti ilə. Səngərə əsgərin yanına getdi, hər kəsin dərdini sərini bildi, analar danışdı, o da dinlədi. Adi bir çobanla dostluq da etdi. Açdı yolumuzu sabaha doğru, günəşdən süzülən şəfəqə doğru. Dayandı davanın odu, alovu, gözlədi qərarı hər igid oğlu. Gözünün nurundan nur aldı xalqı, xalqın arxasında dağ tək dayandı. Qaranlıq gecəni ulduz tək yardı, Tanrının evində qonaq da qaldı. Sevinclə çəkdiyi qara qızılı xalqa sovqatının xoş müjdəsi idi. Ondan aldığımız nəsihətlərdən bu naliyyətlər gözlənilirdi. Azərbaycan türklərinin soyqırımını böyük cəsarətlə cinayət saydı. Yorğanı torpaqdan olan şəhidi tarixin fəryad kitabına saldı. Dünyaya hökmünü göstərirdi o, qəti qərarını göstərirdi o, ilhamla irəli hey gedirdi o. Vəfasız ömrə nə edəydi o? Göstərin tarixdə ikinci insan, şimşəyin ürəyə toxunduğu an, dayana son vida söyləmək üçün, xalqına bir daha əl etmək üçün gözlədik yolunu.
çok uzun zaman. Osa kehkeşanın ulduzu oldu. Soyuq bir qış günü çok çetin oldu. Göylerde seyir eden peygamber oldu. Anamın adından Leyla kızımız. Ağlar söyledi incileriyle. Sızladı ürekler, ağladı gözler. Ruhunu şad edir bugünkü günler. Anılır milletin her bir yaşında. Şehit fedaların ruh yaddaşında. Mübariz ordunun mübarizinde, andında, kanında, kahramanında. Xalqımız her zaman yad edir onu. Unutmur özünün məğrur oğlunu. Bahar, yaz ayında, mayın onunda, laleler açılır vətən qoynunda. Dünyanın yetti möcüzəsi var. Onun möcüzəsi nəqş-i cahandır. Dünyanın alovu, qasırğası var. Onun külək döyən bir alovu var. Meymardır qurduğu əsərləriylə. Uludur xalqına ucadan baxır. Ucalan üç rəngli bayraq altında Xəzərin gözüylə dünyaya baxır. İftixar edirik bugün dünyada. Ulu öndərimiz, heydərimiz var. Əyilib öptüyü uca bayraqla ucalığa qalxan ilhamımız var. Manası izləyən müdrik gözlərə baxdıqca elə hey baxmaq istərdim. Onun hislərini duymaq istərdim. O dahi natiqin kövrək səsiylə onun dastanını yazmaq istərdim. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Azərbaycanlıyam, fəxriydi onun. Dilində, ağzında sözüydü onun. Bəlkə Azərbaycan gözüydü onun. Elə Azərbaycan özüydü onun. Xatirə çələngi lalədən olsun. Lalələr xalqına nişanə olsun. Bahar, yaz ayında mayın onunda. Lalələr açılsın Azərbaycanda.